zülmə əyilməyən başı nizədə gəzdirər fələk. Əyalini əsir edib, əta ora düzdürər fələk. Peyğəmbərimiz boş-boşuna deməyib, ad 4. Xanım, cənnət xanımıdır. Fironun həyat yoldaşı Asiya. Və İsa əleyhissalamın anası Məryəm. İkisinin də həyat yoluna baxırsan, biri Həzrəti Musanı xilas eləyib, biri Həzrəti İsanı. Biri Musa əleyhissalamı uşaq vaxtı girib o vəziyyətdən çıxartıb və sonra onun dinin qəbul elədiyinə görə Firon onu öldürtdürür. Biri də öz övladı Həzrəti İsanı. Xanım Xədicə Peyğəmbəri dəstəkləyir. Xanım Fatımə Əlini dəstəkləyir. Bu dörd nəfərin əgər imanına görə etsə, Hacərin imanına nə olmuşdu? Başqalarının imanına nə olmuşdu tarixdə? O qədər imanlı qadınlar var idi, o qədər səxavətli qadınlar var idi, o qədər ədalətli qadınlar var idi. Bu dörd qadının həyatına baxanda görürsən ki, bunların ictimai fəaliyyətinə görə Peyğəmbər neynir olara? Cənnət xanımı deyir. Hələ bunlar qadındırlar, ha? Məsəl üçün, kişilər üçün də deyir, üç dənə siddiq var, deyir Peyğəmbər. Birini deyir kimi, Həbibi Nəccari. Biri deyir kimi, Numin Ali Fironi, biri deyir Həzətəlini. Demək, Numin Ali Firon Musanı müdafiə elədi. Həbibi Nəccar Yasin surəsində üç peyğəmbər ki, gəlir Antakiyaya, onları müdafiə elədi, onların uğrunda şəhid oldu. Əli əleyhissalam bir ömür peyğəmbəri müdafiə eləyib. İctimai fəaliyyətinə görə onlara deyir Siddiq. İctimai fəaliyyətlərinə görə o dörd xanımı deyir cənnət xanımı. Allah!